Bu fotodan yorğunluq və qalibiyyət yağır. Fotoqrafiya tarixinin ən təsirli nümunələrindəndir. Cərrah Zbigniew Religa 23 saat davam edən ürək transplantasiyası əməliyyatından sonra yorğun olsa da həkim gözünü xəstəsinin vəziyyətini göstərən aparatdan ayırmır. Köməkçisi yorğunluğa dözməyərək əməliyyat otağındaca yatıb. Fotoqraf Jim Stenfieldin çəkdiyi foto 1987-ci ildə ilin fotosu nominasiyası üzrə qalib olaraq tarixin 100 ən əhəmiyyətli fotosundan biri hesab edildi. Bu fotonun tarixini bildikdə ona gözünü qırpmadan baxmaq istəyirsən. Əməliyyat olunan şəxsin sağ qalmasının yeganə yolu ürək nəqli idi. Lakin o vaxta qədər Polşada belə bir əməliyyat aparılmamışdı. Cəmiyyətin təzyiqi həkimləri yenilikdən çəkindirirdi. Lakin doktor Religa geri çəkilmir. Əməliyyatın çətinliyi bir tərəfdən, ətrafın təzyiqi də digər tərəfdən. Hər şeyə rəğmən Zbigniew Religa 23 saat sonra Polşa tarixinə ürək nəqli etmiş ilk cərrah kimi düşür. Əməliyyat bitən kimi isə bu foto çəkilir. Əməliyyatın uğurlu keçdiyini isə zaman bir daha təsdiqlədi. Xəstə nəql edilmiş ürəklə daha 25 il yaşadı. Fikirləriniz bizə maraqlıdır. Şərh yazmaqla bərabər səhifəmizə üzv olmağı, videonu bəyənməyi də unutmayın.